sene günledi o. İşte berbat günledi. Yusuf'um abi. Yusuf'um abi işte berbat günledi. Yağış dolu yağırdı. Baxın, bu da İntiqam Mahmudov hissəsi, Yusif İmanov hissələrinin kesişməsi. Kanalımıza müraciət edən şikayetçi bildirir ki, Binəqədi rayonu Biləcəri qəsəbəsində yerləşən yeni yaşayış masivində məhəllələr antisanitar vəziyyətdədir. Sakinlər qeyd edir ki, bu barədə Biləcəri qəsəbəsi bələdiyyə sədri İlham Xəlilova bildirsələr də heç bir tədbir görülmür. Bura Binəqədi rayonu Biləcəri qəsəbəsi yeni yaşayış masivi 7 saylı döngədir. Baxın, məhəllənin vəziyyətinə baxın. Zibilliyə, antisantariya, bərbad vəziyyətdə. Biləcəri bələdiyyəsinin sədri İlham Xəlilov baxmır. Biləcəri bax bu vəziyyətdədir. Baxın. Bütün məhəllələr, küçələr görün nə bərbad vəziyyətdədir. Tədbir görmür. Gördünüz, bax, əhali yaşayır burada. Vətəndaşlar əlavə edir ki, qəsəbəyə yağış yağan zaman kanalizasiya lükları işləmədiyindən yolları su basır və bu da sakinlərin gediş-gəlişinə mani olur. Bu Biləcərinin mərkəzidir. Bax, Biləcəri bələdiyyəsinin fəaliyyətinin, dırnaqarası fəaliyyətinin nəticəsi. Bax, körpünün ayağı su basıb. Zaman körpüyə çıxa bilmir. Bax, indi körpüdən keçmək lazım, keçmək olmur. Baxın. Körpün ətrafı sudur. Bax. Baxın. Bu Biləcəri bələdiyyəsi İlham Xəlilovun gördüyü işinin nəticəsidir. Bütün su basıb, körpüyə getmək olmur. Körpüdən keçmək olmur. Yol yoxdur. Mümkündür, bax. Dövlət büdcəsindən də pul ayrılıb, 8 milyon yarım. Bu da nəticə. Nəticə göz qabağındadır, bax. İlham Xəlilov nələr eləyib burada, dırnaq arasında. Bundan əvvəl burada qar da yağırdı, yağış da yağırdı, rahat körpüyə gedib çıxmaq olurdu. İndi görün vəziyyət nə yerdədir, bax. Zaman keçə bilmir. Amma, bax, keçmək olmur. İlham Xəlilov çox dırnaq arasında, ya çox güclü işləyir. Baxın, bax, zir-zibir baş alıb gedir. Və İlham Xəlilovun gördüyü işin nəticəsi. Vətəndaşlar qeyd edir ki, dövlət tərəfindən qəsəbənin abadlaşdırılması üçün vəsait ayrılsa da, hələ də qəsəbə bələdiyyəsi yollara asfalt örtüyü çəkmir. Baxın, bax bura, Biləcəri qəsəbəsi İntiqam Mahmudov küçəsidir. Görün, küçə nə gündədir, hansı vəziyyətdədir. Dövlət 8 milyon yarım pul ayırıb. Abadlaşdırmaya. Pullar yiyilir. Baxın. Biləcəri bələdiyyəsinin sədri İlham Xəlilov rəsmi məktubumuza cavab verib ki, fevral ayında yaxın günlərdə asfaltlanacaq. Amma 8 milyon yarımın qarşılığında bu küçəyə elə ki asfalt döşənmir. Rəsmi cavabları da seçib göndərəcəyim Biləcəri Qəsəbə nümayəndəliyi tərəfindən də rəsmi cavab gəlib. Bura İntiqam Mahmudov küçəsidir. Görürsünüz, bax, küçənin vəziyyətinə baxın. Hamı yaxşı-yaxşı diqqətlə baxsın. Baxın. Bax, bura bu küçənin vəziyyəti, bax, buradır. Belə bir vəziyyətdir. Bax, bu single daşıyıb. Burada yaşayan sakinlər özləri öz şəxsi vəsait hesabına alıb yola döşəyiblər. Baxa bilərsiniz, bax, 8 milyon yarım pul ayrılıb, abadlaşmaya. Amma küçənin vəziyyətinə baxın. Çünki İlham Xəlilov baxmır, Biləcəri bələdiyyəsinin sədri, İlham Xəlilov, Biləcəri nümayəndəliyin sədri, Laçın müəllim, bax, baxmırlar. Baxsınlar, görsünlər bizim küçələrin vəziyyəti nə yerdədir, baxın. Küçələr, bax, bu haldadır. Bu İntiqam Mahmudov küçəsidir. Bax, hər tərəf, bax, belə vəziyyətdədir. İntiqam Mahmudov küçəsində hər tərəf bu vəziyyətdədir.
İndi gedirik Yusuf İmanov kisəsinə tərəf. Yəni İntiqam Mahmudov Yusuf İmanov kisələrinin kəsişməsi. Və Yusuf İmanov kisəsi. Baxın, bax. Bax bura İntiqam Mahmudov kisəsidir. Kisənin vəziyyəti budur. Bax bu gördüyünüz sınqıldaşları burada yaşayan sakinlər öz şəxsi vəsait hesabına alıblar, yola döşəyiblər. Baxın. Baxın, bax. Burada insanlar yaşayır. Sonra bələdiyyə gəlir, icra nümayəndəliyi gəlir, torpaq pulu istəyir, zibil pulu tələb eləyir. Baxın, bunu sakinlər özləri döşəyiblər. Bax, bu sınqıldaşları sakinlər özləri döşəyiblər. Baxın, evlərin qarşısına baxın, bax, bax, su basıb. Buradan ne cür keçmək olar? Heç cür, mümkün deyil. Baxın, bax, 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 evin qarşısı, bax, sudur, sudur. Buradan keçmək qeyri mümkündür. O səbəbdən də qabağdan, yəni artıq Yusuf İmanov kisəsinə tərəf gedirik. Baxa bilərsiniz. Bax, yəni bələdiyyə və yaxud icra nümayəndəliyi deyə bilməz ki, bu çıngıldaşı bu yola onlar düşüb, xeyr. Bu çıngıldaşı bura əhali özü alıb düşüb. Burada yaşayan sakinlər, öz şəxsi vəsait hesabına. Amma fevral ayından rəsmi cavab veriblər ki, yaxın günlərdə asfaltlanma işdir. Başlayacaq və Yusuf İmanov İntiqam Mahmudov kisələrinə asfalt döşənəcək. Hani baxın, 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 bax. Bax bu, gördüyünüz buralığı bu əhali özü düzəldir. Burada yaşayan sakinlər düzəldir. İndi də keçirik İntiqam Mahmudov kisəsinə. Tamam. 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 Tamam